Peyvəndlənməyə start verildikdən sonra kimlər peyvənd oluna bilməz sualı da ortalığa çıxdı. Bəzi xəstəliklərin adı vurğulanıb ki, onların daşıyıcıları gərək peyvənddən istifadə eləməsinlər, çünki əks göstərişləri ola bilər. Ürək damar xəstəlikləri də həmin sağlamlıq problemlərinin içində yer alırdı. İndi bunu müzakirə edəcəyik. Milli Məclisin üzvü Rəşad Mahmudov qonağımızdır. Hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun, çox sağ olun. Rəşad müəllim, gəlin elə ürək damar xəstəlikləri olan şəxslərin peyvəndləməsi ilə bağlı danışaq. Bunlar, yəni bu cür xəstələr necə peyvəndlənirlər? Ümumiyyətlə, vaksinasiya olunurlarmı? Çox aktual bir mövzuya toxundunuz, çünki hardan bilirəm aktuallığını? Ən başda xəstələrimizin və insanların müraciətlərində çoxunun niyə peyvənd olunmamışsan soruşduğumuz zaman səbəb ürək damar xəstəliyim var, şəkərim var, təzyiqim var, ona görə əməliyyat olunmuşam, stent qoyulmuşam, ona görə tövsiyə etmirlər. Həkimlər də, özümüz də fikirləşirik ki, riskdir. İnsanlar terminologiyada bəzi şeyləri əfsuslar olsun ki, bugün bəzən hiss eləmədən tip işçilərdə qarışdırırlar. Xüsusən vaksinasiya proqramı başlayanda dünyada bilirsiniz, Dünya Səhiyyə Təşkilatı siniflənmə, kimlər əvvəlcə olunmalıdır deyə siniflənmə qoyuldu və riski yüksək xəstəliyə sahib insanlar ilk sırada vaksinasiya olunmalıdır. Yəni riski yüksək xəstəliklər dediyimiz onsuz da həmin şəkər xəstəliyidir, həmin yüksək təzyiqdir, ürək damar sistemi xəstəlikləridir. Bunlar nə üçün hamıdan daha əvvəl peyvəndlənməlidir. Çünki bunların ola biləcək real COVID virusu ilə qarşılaşdıqları zaman ağciyər tutulması ilə birlikdə onların fəsad yaratma və bu ağciyər fəsadına bağlı olaraq digər orqanların da zəncirvari bu prosesə qatılma ehtimalları yüksəkdir və daha çox ölümə səbəb olduğu dünyada statistik olaraq artıq sübutə yetirilib. Bütün bunları nəzərə alaraq cəmiyyət içərisində hal-hazırda səhv bilinən bir düşüncəni düzəltdirmək istəyirəm. Əgər ailəmizdə peyvəndə gedəcək iki insan növbədə gözdürsə, bunlardan birində əlavə xəstəlik olan şəkər xəstəliyi, yüksək təzyiq, ürək damar sistemi xəstəliyi, buna bağlı stentlənmə olubsa, açıq ürək əməliyyatı olunubsa, o ilk başda peyvəndə getməlidir. Tam tərsinə, amma bizdə hal-hazırda belə qarşı bir yanaşma var ki, həmin insanlar özlərini sanki peyvənddən qoruyacaqmış kimi tam tərsinə peyvəndə getməkdən çəkinirlər. Hətta bundan əlaqədar biz müvafiq qurumlara da müraciət elədik. Bəzi poliklinikalarda həkimlər belə buna qarşı gəlirlər ki, siz ürək əməliyyatı olmuşsunuzsa, o zaman sizə peyvənd olmaz. Bu qətiyyən qəbul olunmayacaq qədər çox ciddi bir səhv bir yanaşmadır. Ümidvaram ki, bugün də mən hətta bundan əlaqədar sosial şəbəkələrdə, eləcə də saytlarda fikirlərimi bildirdim bir həkim ekspert kimi və xəstələrimizə müraciət etdik. Xüsusən xronik xəstəliyi olanlar, eləcə də ürək damar xəstəliyi də bu işin başındadır. Çünki ölkəmizdə də, dünyada da ən çox ölümə və ən çox əlilliyə səbəb olan bir nömrəli xəstəlik ürək damar xəstəliyidir. Və bu xəstəlikdən əziyyət çəkən hər bir insan peyvəndi tam tərsinə hamıdan tez vurdurmaq tövsiyə olunur, məsləhətdir. Bu qarışıqlığı ortadan götürməkdən ötürü rəsmi bir açıqlama verilə bilərmi ki, siyahı tərtib olunur, tutaq ki, sol sütundakılara icazə verilir, sağ sütundakılara yox. Çünki sizin bu dediklərinizi təksib eləyən həmkarlarınız da var. Onlar hesab edirlər ki, şəkərli diabet, ürək qan damar xəstəliklərindən əziyyət çəkənlər peyvənd olunmamalıdır. İnsanda qəribə bir tərəddüd yaranıb, kimə inanım? Düzdür, mən tamamilə razıyam. Yəqin ki, icra strukturları bunları nəzərə alaraq qısa müddət içərisində bu məsələ ilə əlaqədar konkret bir biraz əvvəl sadaladığınız, sadəcə xəstələrimiz üçün deyil, həkimlərimiz ən çox. Mən biraz əvvəl dedim, yəni məni əsas heyrətləndirən ürək əməliyyatı olmuş, 10 il bundan qabaq əməliyyat olunmuş, tamamən sağlam olan, sadəcə əməliyyat olunduğuna görə özü poliklinikaya müraciət edib də orada həkimlər olmaz, sən ürək əməliyyatı olmuşsan deyilən vəziyyətlə qarşılaşdıqdan sonra mən bugün sosial şəbəkələrdə bundan əlaqədar mesajları verdim. Və verdiyim mesajlar da sadəcə mənə aid olan bir mesaj deyil şəxsimə. Bu dünya həm Avropa, həm də Amerika ürək assosiasiyasının, eləcə də həmin assosiasiyalar ki, onların vermiş olduğu qərarları həmin ölkələrin milli səhiyyə qurumları da
standart bir şəkildə istifadə edirlər. Bunlar artıq ortaya qoyulmuş bir həqiqətdir. Və yenə deyirəm, əslində ana sənəddə bu var. Ana sənəd odur ki, yaşlı insanlar və risk qrupunda olan insanlar, risk qrupu deyilən insanlar, insanlar fikirləşirlər hansıdır risk qrupu. Risk qrupu olan insan, məsələn, dializə girən insan risk qrupundadır. Yəni, o peyvəndin vurulmasına görə riskdə deyil. O, COVID-19-a tutulduğu zaman, yaxalandığı zaman ağırlaşma ehtimalı yüksək olduğuna görə. Həmin şəkər xəstələridir. İki gün əvvəl bir həkim ekspertin zob xəstəliyində, dediyimiz tiroid xəstəliyində qətiyyən olmazmış kimi düşüncələr və bunu ümumi olaraq immun sisteminin zəifliyi ilə əlaqələndirirlər. Yəni, məntiqi belə bir hamıya, əslində özünə verilməsi lazım olan bir sual çıxır. Əgər mənim immun sistemin bir virusun yarada biləcəyi təhlükədən minlərcə dəfə daha zəiflədilmiş bir kiçik bir parçacığa nəzarətli bir şəkildə bədənimə inyeksiya olduğu zaman dözə bilməyəcək qədər zəifdirsə, o zaman mən virusla qarşılaşdığım zaman yaşama şansım yoxdur. Çatdıra bildim mi? Yəni, burada bu məntiqlə insanlar bilməsi lazımdır ki, tam tərsinə, xüsusi immun sistem xəstəlikləri var ki, o əhali arasında bəzən çaşqınlığa səbəb olur. İnsanlar ailə içərisində deyirlər ki, ailəmiz içərisində filan kəsin immun sistemi zəifdir. Yoxdur elə bir şey. İmmun sistem xəstəliyi diagnostikası ən çətin olan diagnozlardan biridir və o xəstəliyi olan insanlar xəstəxanalardan ümumiyyətlə bayra çıxa bilmirlər. Ona görə bugün xalq arasında, biraz əvvəl televiziyada da sizin proqramda da görsəndi, küçədə keçən insan mən maska istifadə edə bilmirəm, çünki zob xəstəliyim var. Əgər bir insan maska istifadə eləməyəcək qədər zob xəstəliyin ağır bir fəsadı ilə üz-üzədirsə, o küçədə yeriməyə taqəti olmaz. Yəni, onun o anda aktiv bir şəkildə küçədə gəzmə şansı da olmaz. Ona görə mənim xoş bir şəkildə, əlbəttə ki, psixolojik olaraq insanlar üçün çox çətin məqamlardır, çox ağır bir il keçirtdik. Bu sadəcə ölkəmiz üçün keçərli deyil, bütün dünyadakı insanlar üçün. Çünki bildiyimiz kimi, COVID sadəcə bizim səhətimiz və sağlamlığımızla nə qədər problem yaratmadı. COVID bizim bütün sosial həyatımıza, bizim, necə deyərlər, ən başda insan haqlarımıza qarşı olan əngəllər yaradaraq, eləcə də finans olaraq, maddi olaraq insanlara ciddi bir şəkildə ekonomik problemlər yaratmağı ilə birlikdə həm də mədəni sosial çətinliklə yadda qalan bir yol oldu. Amma ümumibəşər olan bu problemin həllində bugün ölkələrin, dövlətlərin və eləcə də rəsmi qurumların vermiş olduğu fikirlərə qarşı bəhanələr ortaya qoymaq məncə qəbul olunan bir yanaşma deyil. Çünki bu kimsənin arzuladığı bir vəziyyət deyil. Bu hamımızın ortaq bəlasıdır. Ən azından heç bir şey edə bilməsək belə, sadə 3 giyenik qaydaya riayət etməklə özümüzün ən azından həmrəy olduğumuzu ortada göstərə bilərik. Və bununla da birlikdə bu ümmi bəladan dünya necə ki addım-addım inşallah problemsiz keçərsə, biz də onun içərisində bir parçası olaraq bundan inşallah faydalanır bilərik. Rəşad müəllim, vaxtımız 2-3 dəqiqə qalıb. Ona görə bu sualı da istəyirəm cavablandırasız. Siz özünüz də koronavirusa yolxmuşdunuz, sağaldınız, şükür Allaha. Vaksin olunmuşsunuz yoxsa yox? Olunmamışam, çünki bu konkret bir gedişatı var. Bugün hələ ki, tam rəsmi olaraq bilinməsə də, ümumi bilinir ki, koronavirus keçirən insanlarda 6 aya qədər koronavirusun yoluxma ehtimalı minimum deyiləcək qədər, yox deyiləcək qədər çox aşağıdır istisnalar xaricində. Yoluxsalar belə onlar üçün həyati təhlükə yaradan bir ağciyər tutulması ehtimalı da tibbi bir şəkildə Avropanın və Amerikanın aparıcı institutları tərəfindən ortaya qoyuldu ki, yox sayılacaq qədər az bir zərəri var. Ona görə də dünyada bugün qəbul olunan bir həqiqət var ki, koronavirus keçirtmiş, xüsusən 6 ay içərisində və ona bağlı bədəndə şübhəsi varsa, qanda antitellərə baxıb, antitelləri normal səviyyədə olan insanların yenidən koronavirus peyvəndi olunmasına ehtiyac yoxdur. Amma şübhəsi olan insanlarda peyvəndlərin yan təsirlərinin bugün yox sayılacaq qədər az olmasına nəzər alaraq, tövsiyə olunur ki, şübhəsi olan insanlar hansısa şübhə içərisindədirlərsə və yaxud çox yüksək risk qrupasında, yəni koronavirus xəstələrindən hər gün üz-üzədirlərsə, onlar qısa müddət əvvəl xəstələnməsinə baxmayaraq peyvənd oluna bilərlər. Əlavə peyvənd olunmanın gətirə biləcəyi heç bir mənfi bir təsir yoxdur. Hətta faydasından
yararlana bilərlər. Ona görə mən sadə bir şəkildə bunu deyə bilərəm ki, koronavirus xəstəliyi xüsusən payız aylarında keçirmiş insanların yenidən peyvənd olunmasına qətiyyən ehtiyac yoxdur. Amma antitelində şübhələr varsa, hansısa diaqnozu doğru mu, deyil mi, dəqiq bilinməyən insanlar bu işdən əmin olmaq üçün antitellərə baxdıra bilərlər. Antitel baxıldıqdan sonra əgər şübhə varsa, o zaman peyvənd olunmasına ehtiyac var. Amma yay aylarında və ya keçən ilin aprel aylarında koronavirus keçirmiş insanlara mənim tövsiyəm, öz ətrafıma, sevdiklərimə, ailəm üzvlərimə də eyni şeyi tətbiq edirik. Onların peyvənd əlavə olaraq olunması məsləhətdir. Çünki peyvənd həqiqətən çətin vəziyyətlərdə bizim üçün həyat qurtarıcıdır. Rəşad bəy, çox təşəkkür edirik. Can sağlığı arzulayırıq. Sağ olun.